ən qeyri-adi otaqlardan biridir və buradakı qeyri-adili nədən ibarətdir? Bu otaq başdan ayağa simvollardan ibarətdir. Burada siz nara rast gələ bilərsiniz. Bilirsiniz ki, nar müqəddəs kitabımız Qurani Kərimdə haqqında söhbət açılan çox nadir və sehirli meyvələrdən biridir. Həmçinin Şəki Xan Sarayının içərisində müxtəlif otaqlarda siz almaya cənnət meyvəsinə rast gələ bilərsiniz. Buradakı yazılar, tavandakı yazılar güzgü ilə oxunarmış. O tərsinə yazıldığından çəkdim ki, izim qala deyə bir rəssamın bir mesajıdır. Həqiqətən onun işləri, onun gördüyü bu gözəl işlər ondan sonra yadigar qalıb. Həmçinin bu otaqda çox qeyri-adi mifik canlılara rast gələ bilərsiniz. Şir, qüdrət rəmzi olaraq burada ehtiva olunur. Həmçinin şəkillərdən birində quzu ilə qurdun bir yerdə otlaması təsvir olunub. Bu, hədsiz dərəcədə bu məkanın əminəman yer olmasına xidmət göstərir. Həmin şəkil, həmin rəsim buradadır. Xan sarayına bitişik hissələrində və müxtəlif yerlərdə müxtəlif tikillər var. Onlar müxtəlif dövrlərdə müəyyən təyinatlar üçün nəzərdə tutulmuşdur. Məsələn, arxada gördüyünüz bu iri bina bir zamanlar kazarma kimi istifadə olunardı. Xan sarayını və narınqalını qoruyan mühafizəçilər burada yerləşərdilər. Və Sovet dövründə burada xəstəxana yerləşmişdi və bu yaxın zamanlarda Şəki şəhərində iri şəhər xəstəxanası tikildikdən sonra bütün xəstəxana yeni ünvana köçdü. Qarşıda gördüyünüz bu kiçik tikili kazarmanı qoruyan əskərlər üzərində komandanlıq edən xüsusi zabitlər üçün nəzərdə tutulmuşdu. Zabit evi kimi adlandırılan bu yerdə hal-hazırda şəbəkə ustalarının emalatxanası yerləşdirilir. Mən böyük məmnuniyyətlə içəri daxil olaraq şəbəkə nədir və şəbəkə ustalarının gördüyü iş nə dərəcədə dəyərlidir sualına cavab verməyə çalışacağım. Artıq uzun illərdir ki, Şəki şəbəkəçiləri bütün dünyaya öz məharətləri ilə ad salırlar. Hətta o dərəcədə ki, burada siz 17-ci əsrdə Xan Sarayında olan şəbəkənin, orijinal şəbəkənin bir hissəsi ilə də tanış ola bilərsiniz. Baxın, nə dərəcədə nəfis bir işdir və bu işin çətinliyi haqqında mən hələ irəlidə sizə məlumat verəcəyim. Bunlar isə hal-hazırda görülən işlərdir. Müxtəlif işlər hədsiz dərəcədə maraqlı və hədsiz dərəcədə rəngarəngdir. Bu gözəlliyə diqqət yetirin. Günəş işığından bərq vuran xüsusi işıq hətta yerdə də necə gözəl görünür. Siz bunu əgər evin içində olaraq təsəvvür etsəz, hansı gözəlliyi gətirməsindən məlumatlı olacaqsınız. Müxtəlif formalarda, müxtəlif eskizlər vasitəsilə şəbəkələrin quraşdırılması tamamilə fərqli olsa da onları yalnız bir amil birləşdirir. Hədsiz dərəcədə zərgər dəqiqliyi ilə görülən işlər. Baxın, şəbəkə, bax belə şüşələrdən, ən böyük halda belə şüşələrdən ibarət olur. Və bu cür xırda taxtalardan bir-birinə keçmək şərti ilə hazırlanır. Qeyd etdim ki, bir kvadrat metrdə bəzən 5000-ə yaxın, bax belə taxtadan, taxta parçasından istifadə olunur. Bunlar hər biri əllə yonulur və sonradan bir-birinə keçirilmək üsulu ilə bax belə görkəmə gətirilib çatdırılır. Şəbəkə ustalarının şöhrəti, Şəki şəbəkəçilərinin şöhrəti bütün dünyaya çoxdan yayılmışdır. 17-ci əsrdən günlərimizə gəlib çatan xan evində olan şəbəkənin orijinal hissəsinə diqqət yetirin. Nə dərəcədə gözəl və nəfisdir. Şəbəkələrin gözəlliyi nədədir? Bircə elementlə bunu sizə başa salmaq istərdim. Məsələn, şüşələrin fərqinə diqqət yetirin. Bu şüşə 17-ci əsrdə Venesiyadan gətirilmişdir və onun hədsiz dərəcədə nazik olması və parlaq olması göz önündə keçməz. Şüşələrin fərqinə diqqət yetirin. Bu, 17-ci əsrdən qalma şüşə, bu isə müasir şüşədir. Onların qalınlığı fərqli, onların parlaqlığı və görüntüləri tamamilə fərqlidir və təsəvvür edin ki, bu cür ipək naziliyində olan şüşələrlə hazırlanmış şəbəkə nə dərəcədə gözəl və nə dərəcədə dəyərlidir. Ən xoşa gəlimli hal isə bundan ibarətdir ki, Şəki şəbəkəçilərinin
öz babalarının, ulu babalarının gördüyü işi bugün də davam etdirirlər. Əşrəf kişi Şəkinin məşhur şəbəkəçilərindən idi. Onun oğlu Tofiq işini davam etdirir və xoşa gəlimli hal həm də ondan ibarətdir ki, Tofiqin iki oğlu da onun sənətini davam etdirir. Allah Taala ustalara hər zaman kömək olsun və onlar Azərbaycan incə sənətinin, Azərbaycan memarlıq sənətinin bu incilərini yaşatmaqla həm də bizim ustaların adlarını dünyaya tanıtdıran insanlardır. Narınqalanın içərisində çox qədim bir tarixi abidə var. 5-6 əsrlərdə inşa edilmiş dairəvi məbəd. 18-ci əsrdə Rus qoşunları buranı işğal etdikdən sonra bura müəyyən əlavələr olundu. Məbədə diqqət yetirsəz, onun sanki iki hissədən ibarət olması gözünüzdən qaçmayacaq. Onlardan biri daha hamar hissə 5-6 əsrdə, ikincisi isə 18-ci əsrdə Rus qoşunları tərəfindən buralar işğal olunduqdan sonra inşa edilmişdir. Yeri gəlmişkən, yamaq kimi görünən həmin o ikinci hissə çaydaşlarından, kərpicdən və kirəcdən istifadə olunmaqla inşa edilmişdir. Və buranın deməzdim ki, görüntüsünü körləyir, amma hər halda sonradan bir yapışıq kimi olması nəzərimizdən qaçmır. İçəri ki, daxil olaq və həmin dəyərli tarixi məbədlə yaxından tanış olaq. Bir daha xatırlatmaq istəyirəm ki, bu yer 18-ci əsrdə Şəki Rus qoşunları tərəfindən işğal olunduqdan sonra əlavə olub. Dairəvi məbədin əsas giriş qapısı buradaydı və diqqət yetirin, onun qapını saxlayacaq petlələri də indiyə qədər, həmin o yerlər də indiyə qədər qorunub saxlanmalıdır. Təəssüflər olsun ki, burada dairəvi məbədin kitabəsi itirilmişdir. Rus qoşunları bu yeri işğal etdikdən həmin o dövrlərdə çıxarılıb aparılmışdır. Dairəvi məbədin içərisi isə bax bu qapılardan başlanır. Bu qapılar sonrakı dövrlərdə bərpa olunaraq yenidən burada salınmış, yerinə qoyulmuş, amma əsas qapıların yerləri isə gəlin unutmayaq ki, bax bu petlələrdən ibarət idi. İçəri daxil olaq. Dairəvi məbədin içərisində məbəd vaxtı olan hissələr demək olar ki, saxlanılmayıb. Ehtimal olunur ki, hündürlük, yəni altar bu istiqamətdə olub, çünki qiblə əks istiqamətdədir, bizim üz dayandığımız istiqamətdədir. Bu qapılar isə, qeyd etdiyim kimi, sonrakı dövrlərdə açılmışdır, yəni əlavələr olunan zamanlar açılmışdır. Hal-hazırda dairəvi məbədin içərisində xalq tədbiqi sənət nümunələri sərgisi yerləşir. Şəki ərazisində müxtəlif yerlərdə, müxtəlif dövrlərdə hazırlanmış saxsı və digər qablar hər biri burada öz əksini tapır. Bu qəbirlər Çar Rusiyası dövründə xidmət göstərmiş iki insanın xatirəsi üçün burada dəfn olunması münasibəti ilə hazırlanmışdır. Onlardan biri Gürcü mənşəli Eqadze soyadlı bir məmur, həyat yoldaşının onun ölümündən sonra hədsiz dərəcədə böyük kədər içərisində qalması və həyat yoldaşının onun xatirəsini əbədi tutaraq bu qəbri hazırlanması ilə üzərindəki yazıdan məlum olur. Digəri isə Rus mənşəli Pavel Stepanoviç Murashka, ona məxsus olan onun ölümündən sonra böyük kədər içərisində qalması və bu kədəri ifadə etmək üçün bu məzarı hazırlanması barədə yazıları üzərindən oxuduq. Azərbaycan xalqı böyük mədəniyyətə və yüksək tolerantlığa malik olan bir xalqdır. Baxmayaraq ki, Çar Rusiyasının qoşunları buranı işğal etmişdilər. Baxmayaraq ki, onların məmurları burada vəfat etmişdi və burada dəfn olunmuşdu. İllər keçsə də bu qəbirlər burada hörmət və ehtiram əlaməti olaraq saxlanılıb və inşallah ki, bundan sonra da bizim tariximizin bir səhifəsi olaraq bu yerdə qalacaq və Azərbaycan xalqının nə dərəcədə böyük mədəniyyətə sahib olmasını əyanı olaraq bildirəcəkdir.
8-ində dağlar qədər qədim Şəki dostlarıma üzü açıq düşməninə gənim Şəki ey dağların 8-ində dağlar qədər qədim Şəki dostlarıma üzü açıq düşməninə gənim Şəki zarafatı baldan şirin söhbəti duzlu Şəki Şəkidəki Tarix Diyarşünaslıq Muzeyi Azərbaycanda açılmış ilk muzeylərdən biridir. 1925-ci il sentyabr ayında açılmış bu muzey bu yaxın zamanlarda özünün ikinci həyatını yaşayacaq. Muzey tamamilə yenidən bərpa olacaq və qapılarını tarix sevərlərin üzünə açacaq. Arzu edirəm ki, Sirdaş komandası olaraq biz yeni Tarix Diyarşünaslıq Muzeyini bir daha çəkək və Sirdaş olaraq onu sizə təqdim edək. Bu mülkün düz qarşısındakı həyətdə bir top var. Sisyanovun qoşunları Azərbaycana Qafqaza hücumu zamanı bu topdan istifadə olub. Amma topun tarixi daha qədimdir. 1812-ci il Rus-Fransız Napoleon müharibəsi zamanı bu topdan istifadə olunurdu. Sonrakı dövrlərdə Ruslar öz işğalçılıq siyasətini həyata keçirəndə bu top gəlib Şəkiyə də çıxıb və bir tarixi eksponat kimi burada qorunub saxlanmaqdadır. Tarixi eksponatlardan biri qəbir daşıdır. Bütöv daşdan yonulmuş qəbir daşı irəlidədir. Yaxınlaşaq. Antalya'da çəkilişlər zamanı qədim Roma imperiyasının dövrlərinə aid qəbirlər mən sizə nümayiş etdirərkən bax bu cür qəbirləri göstərmişdik. Şəki ərazisində 4-8-ci əsrlərdə insanları təxminən belə qəbirlərdə dəfn edərdilər. Daha sonraki dövrlərdə İslam geniş yayıldıqdan sonra artıq müsəlman kişiləri və qadınları bizim yaxşı bildiyimiz qaydalar üzrə dəfn etməyə başladılar. Ümumiyyətlə götürsək, Şəki ərazisində həm küp qəbirlərə, həm digər qəbirlərə rast gəlmək mümkündür. Qeyd etdiyim bax bu qəbir isə 4-8-ci əsrlər arası Şəkinin müxtəlif yerlərində bu cür tarixi abidələrə rast gəlmək mümkündür.